Dünən sosial şəbəkələrdə onun qiymətinin enməsi ilə bağlı xəbər yayılıb. Yayılan məlumatda qeyd olunub ki, onun qiyməti 41 manatdan 38 manata endirilib. Dünyanın taxıl bazarındakı mövcud vəziyyətlə əlaqədar və rublun manata nisbəti nəzərə alınmaqla, Azərbaycanda onun 1 tonunun qiyməti 55 manat ucuzlaşıb. Məsələ ilə bağlı Azad İstihlakçılar İstehsalat Birliyinin sədri Eyyub Hüseynov bizim mediaya danışıb. O qeyd edib ki, onun bir kisəsində qiymətlər 3 manat yox, cəmi 1 manat aşağı düşüb. Birliyimiz yayılan informasiyanı dəqiqləşdirmək üçün araşdırma aparıb. Məlum olub ki, qiymətdə cəmi 1 manat enmə var. Bu da çörəyin qiymətinin aşağı düşməsinə səbəb ola bilməz. Ən yaxşı halda bu, çörəyin keyfiyyətinə təsir edə bilər. Çörəyin qiymətinin aşağı düşməsi üçün onun bir kisəsinin qiymətinin 10-15% aşağı düşməsi gərəkdir. Təsadüfi deyil ki, çörəyin qiymətinin aşağı düşməsi faktı hələ qeydə alınmayıb.